Amerika Birleşmiş Ştatları Ukrayna ətrafında vəziyyətin gərginləşəcəyi təqdirdə Rusiyaya qarşı ciddi sanksiyalar hazırlayır. Bunu Ağ Evdə mətbuat konfransında çıxış edən Amerika Birleşmiş Ştatları prezidenti Joe Biden deyib. Onun sözlərinə görə Rusiya prezidenti Vladimir Putin Rusiya Federasiyasına qarşı tətbiq oluna biləcəyi belə məhdudiyyətləri heç vaxt görmür. O bu addım atacağı təqdirdə söz verirəm ki, heç vaxt görmədiyi sanksiyalar tətbiq edəcəm. Amerika prezidenti izah edir ki, sanksiyalar Rusiya banklarına məhdudiyyətlərin qoyulmasını nəzərdə tutur. Bu da onların əməliyyat aparmasını qadağan edəcək. İşğal etsələr ödəyəcəklər. Onların bankları dollarla məşğul ola bilməyəcək deyə o əlavə edib. Eyni zamanda Amerika prezidenti əmindir ki, Rusiya lideri Ukrayna ilə bağlı vəziyyətdə qərbi sınaqdan keçirir, lakin müharibə istəmir. O, Rusiya prezidenti ilə əvvəlki söhbətlər zamanı onların həmişə bir-birini başa düşdüklərini vurğulayıb. İki ölkə arasında mümkün qarşıdurmanın nəticəsi barədə danışan Joe Biden bildirir ki, Rusiya uzunmüddətli perspektivdə qalib gələcək, lakin itkilər üzləşəcək. Prezident hesab edir ki, Putin seçim qarşısındadır. Dislokasiya, diplomatiya, yaxud qarşıdurma və nəticələr. Ağ Ev rəhbərliyi qeyd edir ki, Ukrayna ətrafında vəziyyət çətinləşsə, Rusiya dollar əməliyyatları apara bilməyəcək. Biden Ukrayna ətrafında eslokasiya olacağı təqdirdə Rusiyaya fəlakət vəd edib.